statusunda olmayan adamlar çıxdı. Bir daha da təkrarlayıram, qaydalar hər yerdə var, amma suallar çox olduğundan başa düşürəm ki, axıra kimi hələ aydın deyil. Bu aksiya bu ilin 14-cü kataloqundan etibarən növbəti ilin 3-cü kataloqa daxil olmaqla qüvvədə olacaq. Son zamanlar sonradan belə bir elan var idi, yayılmışdı və bu yayılıb doğrudan da həqiqətən bu elan var. Mən əslində onun tərəfdarı deyildim elan etməyinə. Amma hər halda əgər bu varsa sizlərə çatdırmalıyım. Və biz keçən dəfə iclasda kim var idisa, biz dedik ki, misal üçün sonuncu dəfə bu gərək 18-də açsın ki, təsdiqləsin, o ilə 4 kataloqu, onu ilə də bitirsin. Və bizə Moskvadan icazə veriblər, əgər kimsə gəlib ikinci kataloqda, sonuncu, ikinci kataloqda da kimsə, misal üçün, qatılsa, direktor statusunu açsa, 2, 3, 4, 5 sonuncu, 5-i də bağladığı halda, onlar da bu aksiyada iştirak edirlər. Tamam. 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 4 dəfə saxlamaq lazım. Bəli. 4 dəfə. Yox, biz necə birinci ay çıxırsınız daha 3 dəfədə, ümumilikdə 4 dəfə edir. Bəli, toplam 4 dəfə olur. 4 dəfə saxlayırsınız, 3000 manatı qazanırsınız. Mən istəyirəm sizə sadəcə olaraq niyə bu elanı sizə nə bilim vaxtında demədik də belə deyək. Demədik deyəndə ki, əslində öncədən heç elan olunmamışdı, sonradan elan olunmuşdu. Hər şeyi son günə saxlamayın. Liderimiz varsa, onu dərhal indi yazdırın. O desə ki, mən fikirləşməliyəm, vaxt verdiyiniz halda ki, əgər yox, ikinci kataloqda gələrsən, o lider sonra başqa strukturda çıxanda deyirsə, görəyim, mən onu tapmışdım. Ona görə, əgər sizin potensial liderləriniz varsa, heç vaxt o işi sabaha saxlamayın. İndi bu və bu saat. Qeydiyyatda keçirdim, indi yazdım. Qatakam, amma 13-də direktor açıbsa daxil deyil. Niyə daxil deyil? Prosta bir iş var ki, bizim 13-də bir dənə direktorımız var. İmam Gülüyü bu ilahə açdı. Yox, bizdə də Qasanova Zərif açdı. Bir də Turaç. 13-də Qasanova Zərif. Qasanova Zərif 13-də yoxdur. 13-də deyil. 13-də deyil. Baxarıq. Qasan ora gəlib 13-dədir. Kimsə direktorun statusunu açıb. Aha. Amma təsdiqləyə bilməyib də. Uğursuz alınıb ilərsində. Amma qırılmamalıdır. Keçən dəfə bu sual oldu. Biz keçən dəfə... Qırılmamalıdır, hə? O yüksə açıqsa qırılmamalıdır. Kimsə açıq qırılıb da ilərsində. Təsdiqlənməyib heç. İndi başlasa eləməyə. İnstagramla işləmək sazı bilindi. Bu yazıq. Bir dəqiqə, Tatı xan, 13-də açıb direktoru. 14-də eləyə bilməyib. 15-də təzdən 3 dəfə düşməyəcək. Gərək ardıcıllıqla bu aksiyanın əsas şərti odur ki, ardıcıllıqla açır və ardıcıllıqla saxlayır. Şəxsi 100 bal eləmək şərti ilə. Ardıcıllıqla saxlayır, 4 kataloq 3000 manatını qazanır. Bəs hansısa məsləhətçi direktorluq statusu açır, amma il ərzində onu təsdiqləyə bilməyib də uğursuz alınır. Bəli. İndi təzdən start götürüb eləsə, ona düşürmə? Xeyr. Bu ancaq yeni, ancaq heç vaxt direktor statusuna qalxmayan məsləhətçilər üçündür. Ancaq aksiya dövrü 14-dən çəkimindir və 13-cü kataloq istisna olmaqla onlar daxil olur da, Gülə xanım. Alo. Xeyr, mənə nə söz deməmişəm. O Türkiyə ayətdir, Türkiyə. Aksiyalar çox oldu, incə. Bugün mən şagirdlərimizlə çox həyəcanlıdırlar. Məncə yaxşı əhval-ruhiyyədədir. Aksiyalar çox olduğundan suallar çox olur. Bəzən məsləhətçilər səhv salır, aksiyaları qarışdırırlar. Bizim 3 aksiyamız vardır da əsas, bizim çox aksiyamız var. Əsas aksiyamız birinci, mən niyə bax bunu birinci eləmişəm. Ən çox yeni adamları dəvət etmək üçün yeni liderləri ən çox maraqlı həm maddi tərəfindən, həm də ki qeyri-maddi, çünki status səviyyəsi də var, direktor və daha yuxarı səviyyə. Bax, bu aksiyada, 3000-lik aksiya, bu
aksiyada yalnız heç vaxt direktor statusuna qalxmayan insanlar bax daxil olub direktor statusuna qalxıb ardıcıllıqla 4 dəfə saxlayırlar şəxsi 100 bal sifariş yerləşdirməklə. Ondan sonra o 3000-i alırlar. Ona görə onu bir-birinə qatmayaq aksiyalarımıza. Bu vacib məsələdir, bəli. Xeyr, orada 100 bal yazıb, bax. Direktor olan, səyahət üçün düşməyəcək. Aksiya dövründə 100 bal olmalıdır. Mən sizə bunu sadəcə olaraq deyim ki, əsas bu məqam, ümumiyyətlə, çox maraqlı məqamdır. Tək siz vermirsiniz o sualı. O sualı mənə yəqin hərə cavab verməyiblər. Amma birinci Nurə xanım o sualı verib mənə. Mən yazmışam o sualı, hələ mənə dəqiq cavab verməyiblər. Amma hər halda siz bütün liderlərinizə deməlisiniz ki, aksiya ərəfəsində 100 bal şəxsi eləməlisiniz. Çünki həm siz arxayınsınız, qrupalarımız üçün, həm də o ki, sabah problem olmasın. Aha, davam edirik. Bizim 15-ci